2021-ci ilin dövlət büdcəsinin Milli Məclisə təqdim olunması ləngiyir. Buna səbəb, vətən müharibəsində qələbənin yaratdığı yeni şərait və büdcə layihəsində dəyişiklik zərurətidir. Maliyyə Nazirliyindən verilən məlumata görə, işğaldan azad olunan rayonlarda ilk olaraq müvafiq təhlükəsizlik tədbirlərinin görülməsi vacib hesab olunur. Bu isə həmin ərazilərdə Azərbaycan ordusunun, sərhəd qoşunlarının, daxili işlər, təhlükəsizlik orqanlarının fəaliyyətinin təmir edilməsini, mina təmizləmə tədbirlərinin təşkil olunmasını ön plana çıxarır. Qeyd olunan vəzifələrin həyata keçirilməsi ilə bağlı maliyyə təminatının yaradılması 2021-ci il üçün hazırlanmış dövlət büdcəsi layihəsində müvafiq düzəlişlərin edilməsini şərtləndirir. Prezident İlham Əliyev işğaldan azad edilmiş Ağdam şəhərinə səfəri zamanı bəyan etdi ki, ermənilərin dağıtdığı Ağdam, eləcə də işğaldan azad olunmuş digər şəhər və rayonlar bərpa ediləcək. Dağılmış Ağdam şəhəri erməni vəhşiliyinin şahididir. Biz Ağdam şəhərini bərpa edəcəyik, bütün kətləri bərpa edəcəyik. Heç kimdə bu haqda şübhə olmasın. Bu böyük iş olacaqdır. Əlbəttə ki, böyük zəhmət tələb edəcək. Amma necə ki, biz 44 gün ərzində birlik göstərmişik, əminəm ki, torpaqlarımızın azad edilmiş torpaqlarımızın bərpası işində də birlik, əzmkarlıq göstərəcəyik. Bütün şəhərlərimizi bərpa edəcəyik. Daha da gözəl şəhərlər olacaqdır. Şəhərlərimizdə qalan tarixi abidələri bərpa edəcəyik və bir daha gücümüzü göstərəcəyik. Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən, işğaldan azad olmuş ərazilərdə infrastruktur layihələrinin icrasına artıq başlanılıb. Prezidentin sərəncamı ilə Prezidentin Ehtiyat Fondundan Əhmədbəyli Alxanlı Füzuli Şuşa avtomobil yolunun tikilməsinə ayrılmış 50 milyon manatın maliyyələşdirilməsinə start verilib. Mən hesab edirəm ki, işğaldan azad olunmuş ərazilərimizdə investisiya baxımından çox böyük zəruriyyət var və bugün ilk öncə dövlət büdcəsindən həmin investisiyalar maliyyələşməlidir. Və bu tək investisiya şəklində yox, həm də həmin o ərazilərdə vergi daxil olma baxımından, yəni vergilərdən qismən azad olunma və yaxud ƏDV-nin sıfır dərəcəyə endirilməsi, o regionda görülən işlərin hamısının sıfır vergi daxil olmasının vergilər nazirliyi tərəfindən azad olunması zərurəti bugünkü gündə çox vacib bir hallardan biridir. Və həmçinin də mən hesab edirəm ki, böyük bir investisiya mühiti yaradılmalıdır həmin o ərazilərdə və həmin müəyyən bir müddət, 3 illik ya 5 illik həmin ərazilərdə fəaliyyət göstərən investor şirkətlər bütün o vergilərdən və güzəşli kreditlərdən istifadə edərək öz fəaliyyətlərini orada davam edəməlidirlər. Və investisiya baxımı, xaricdən investisiya baxımı niyə çox maraqlıdır o region üçün? Çünki həm iqtisadi baxımdan oranın tez, sürətli inkişafı, həm də ondan başqa siyasi baxımdan dünyaya tanıtım baxımından, yəni vandalizm aktlarının hamısının ayağını sübut olaraq xarici şirkətlər, investisiyadan xarici şirkətlər onları öz ölkələrində də tətbiq edəcəkdir. Qeyd edək ki, 2021-ci ilin dövlət büdcəsi Milli Məclisin payız sessiyasının sonuna dək qəbul edilməlidir.